məktəbə şagirdlər velosipedlə gəlir. Kəndin dörd bir yanından məktəbə gələn şagirdlərin yolunun uzaq olması bu ənənənin əsasını qoyub. Azərbaycan və Gürcü bölmələri olmaqla ümumilikdə 368 şagirdin təhsil aldığı İtitala kənd məktəbində artıq 5 ildən çoxdur ki, dərsə velosipedlə gedib gəlmək bir ənənəyə çevrilib. Şagirdlər səhər dərsə gəldikdə həyətdə bu məqsədlə ayrılmış ərazidə velosipedi səliqə ilə saxlayır, dərsdən çıxdıqda isə sürərək evlərinə gedirlər. Hər sinfin cərgə ilə ayrılan öz saxlama yeri olduğu üçün dərs sonu şagirdlər qarışıqlıq yaşamırlar. Mən artıq velosipedlə 4 ildir məktəbə gəlib gedirəm. Velosipedlə gələndə 5 dəqiqəyə çatırdımsə, ayaqla gələndə isə 15 dəqiqəyə çatırıram. Tövsiyə edirəm hər bir kəsə. Hətta mənim sinif yoldaşlarım da velosipedlə məktəbə gəlirlər. İstəyərdim özüm də olsun. Gəlib getməyim üçün rahat olsun. Uzaq yolu yaxın etməklə yanaşı, sağlamlığa da faydası olan bu nəqliyyat vasitəsindən müəllimlər də istifadə edir. Sağlam həyat tərzi dərslərə də təsirini göstərir. Gördüyünüz kimi bu həm sağlamlıq üçün çox vacib bir yoldur, həm də uşaqlar məktəbi uzaq yol gəldiyi üçün məktəbə velosipedlə gəlirlər. 99-100% davamiyyət olur və bu davamiyyətin yüksək səviyyədə olmasından ən əsası şagirdlərin velosipedlərlə məktəbə gəlməsidir. Demək olar ki, şagirdlərimiz 70-80% velosipedlərlə gəlir. Əlbəttə, bu həm də sağlam həyat tərzidir, şagirdlərin sağlam ruhda böyüməsinə çox böyük təsir göstərir. Velosipedlə dərsə gəlmək şagirdlərin öz seçimidir. Məktəb isə sadəcə velosipedlərin saxlanılması üçün ayrıca yer və dərs saatlarında şagirdlərə məxsus əmlakın qorunması kimi məsələlərə nəzarət etməklə bu məsələdə öz dəstəyini göstərir. Gülgəz Mustafayeva, Vüsalə Cərçiyeva, Bəşir Rəhimov, Balakən.